Alo, təcili yardımdır. Ölürəm, tez gəlin. Tindən salam, atam, təbbin böyüyü Vüqar Qurbanov. Deyir ki, belədir söz, daha tez gələrik. Hər bir vətəndaşımıza bildirmək istəyirəm ki, bütün dünyada qəbul olunub ki, təcili yardım çağırışları kateqoriyalara bölünür. Təcili yardım çağırışı o deməkdir ki, çağrı mərkəzinə zəng daxil olub və dərhal ambulans çıxmalı. Çağırışın dərəcəsi qeyd olunacaq ki, bu neçənci dərəcəli çağırışdır. Əgər boşluq olsa, yəni çağırışlarda az müraciət olsa, daha qısa müddətə gedə bilər. Amma çağırışlarda sıxlıq çoxdursa, orada artıq prioritet çağırışlar var. Yəni ilk növbədə hansı vətəndaşın üzərinə təcili yardım getməlidir? Vüqar müəllim, Bakının 2-3 milyon əhalisi var. 120-130 dənə maşının xidmət göstərir. Onun da xidmət demək olarsa, ala mən deyənlər, gündə 2500-3000 dənə zəng gəldi. Neynəsinlər qardaş? Çatdıra bilmirlər də, xəstə çox, maşın az. O günlər biri danışır ki, zəng vurub təcili yardıma ki, qaynanam ölür, təcili olaraq təcili yardım göndərin. Aparat da deyir ki, rəhmətliyin nəvəsi, maşın var ki göndərir, hamısı çağırışdadır. Deyir, ha, niyə bəs? Qaynanam ölür axı. Deyir, mənə bax, götür ona, anekdotdan zaddan danış, qoy gülsün. Gülüş ömrü uzadır axı. O vaxtda da başım boşalar, göndərirəm də. Deyir, ala, git sən. Nə anekdot zad ala? Bu, sənə atır, çıxımdadır. Yüce gedir arvad, anekdot zad bilmirəm. Deyir, bilmirsən, selektora qoy, mən danış. Qoyur selektora, deyir ki, deməli, arvad şəhərlə gedir, arvad görür ki, aptekin üstündə ilan şəkili. Deyir, a kişi, bu ilan şəkili nə deməkdir? Deyir, arvad, mən nə bilim, nə deməkdir? Güc salla vermə. Gələ işimiz, gücümüz var. Məsələn, bir damızda gəlirlər, görür ki, təcili yardım gəlir. Təcili yardımın da üstündə ilan şəkili. Arvad gəndə soruşur. A kişi, bura bax, skorun da üstündə ilan şəkili var. Bunun mənası da deyə, hər yerə yapışdırıblar. Kişi də deyir, ay arvad, atamın doğru haqqı bilmirəm. Bilsəm, deyərəm də sənə də. Arvad deyir, bura bax, mən heç yerə gedib eləyən deyirəm. Skorunu saxla, şoförü düşür, soruş görüm o ilanın mənası nədir? Kişi də görür ki, çıxılmaz vəziyyətdədir. Deyir, arvad, tapdım, tapdım. Qaynanamdır, sənin anon, marozda yiyir. Nə oldu? Aday maşının biri boşaldı, göndərim. Qardaş, güldü. Yox, öldü. Atam balası, deyirəm, gülməli olmasa da vəziyyətimiz ağlamalıdır ya. Allah heç birimizi marozda yiyən ilanlara möhtac eləməsin. Həmkarlar İttifaqında işləyən müəllimlər həmkar olub, müəllimlərə hədiyyə göndəriblər ha. Həmkarlar deyəsən, həm də kördülər. Nə verdiklərini görmürlər. Necə olur hala? Hələ il ərzində təkcə müəllimlərdən nə az, nə çox. 32 milyon manat pul yığılıb. Həmkarların böyüyü sahib müəllim. O deməkdə öyle yığılan pula hamısına sahiblərə söz. Bəy verən atın dişinə baxmazlar. Sahib bəy, siz verdiyiniz atda da öyle axı. Atmaqdır. Biz də elə axmaq kimi nə verirsiniz, qənimətdir deyib götürürük də. Atam balası, bunların göstərib vermədikləri nə qədər dəyəri olsa, indi öz aramızda bizim tinimiz düppədüzdür ya.